Salam. Bugünkü video dərsimizdə mən sizə 3D proqramlarından biri olan Tinkercad proqramından necə qeydiyyat keçmək lazımdır, onu izah edəcəm. Bundan əlavə qeyd etmək istəyirəm ki, Tinkercad proqramında 3D modellər hazırlamaq üçün kompüterimiz mütləq internetə bağlı olmalıdır, çünki bu proqramı yükləmədən internet üzərindən işləmək mümkündür. Və bunun üçün ilk öncə olaraq kompüterimizdə olan brauzer vasitəsilə tinkercad.com yazaraq sayta daxil olmalıyıq. Və bunu biz telefon vasitəsilə də edə bilərik. Və sayta daxil olduğumuz zaman ə, sağ küncdə iki menyu görürük. Əgər biz artıq qeydət keçmişiksə və bizim Tinkercad-da şəxsi hesabımız varsa, onda loqin bölməsindən birbaşa istifadəçi adımızı və parolumuzu yazaraq şəxsi hesabımıza daxil oluruq. Yox, əgər hələ ki qeydət keçməmişiksə, onda sign up bölməsindən qeydət keçirik. Ola bilər ki, siz Tinkercad ə, saytını açdığınız zaman ə, sign up yox, join now yazılsın. Yəni bu sizi çaşdırmasın. Hər ikisi qeydət üçün olan bölmədir və sign up bölməsinə daxil olduğumuz zaman qarşımıza belə bir pəncərə çıxır. Burda bizə bir neçə seçim verir. Gördüyünüz kimi Create a personal account. Bu nə deməkdir? Biz şəxsi hesab yarada bilərik Tinkercad-da və yaxud da müəllim kimi qeydiyyat keçə bilərik və yaxud da biz şagirdiksə və müəllimimiz bizim üçün hər hansı bir sinif yaradıbsa, biz bu sinifə daxil ola bilərik. İndi bunların fərqini izah edim. Şəxsi hesab yaratdığımız zaman biz 3D modellər hazırlaya biləcəyik. Yenə Google, belə deyək də Tinkercad hesabımızda, amma müəllim kimi qeyd oltdığımız zaman 3D modellər hazırlamaqla yanaşı Biz öz hesabımızda siniflər də yarada biləcəyik. Bu siniflərin yaradılmasında üstünlük nədir? Ola bilər ki, biz gələcəkdə öz şagirdlərimizə TinkerCAD proqramını keçək və yaxud da digər şəxslərə. Onda müəllim kimi qeyd olmaq keçmək daha üstündür. Yəni həm özümüz orada işləyə biləcəyik, həm də eyni zamanda müəyyən bir siniflər yaradıb öz şagirdlərimiz üçün, şagirdlərimiz üçün müəyyən bir istifadəçi adı qeyd edib Həmin şagirdlərimizin o siniflərə daxil olmağına imkan yaradacaq. Və şagirdlərimiz də heç qeydət keçmədən sadəcə bu bölmədən bizim yaratdığımız sinifin kodunu və öz istifadəçi adlarını yazaraq bizim yaratdığımız sinifə daxil olacaqlar. Və biz şagirdlərimizin işlərini orada izləyə biləcək. Yəni müəllim kimi qeydiyatın üstünlüyü budur. Lakin hər ikisinin, e, belə deyək də, qeydiyyat yolu eyni formada gedir. Sadəcə fərqlər bu qeyd etdiklərimdir. İndi mən e, müəllim kimi qeydiyyat bölməsini seçirəm və gördüyünüz kimi e, qarşıma belə bir pəncərə çıxdı və ə, bu pəncərədə də mənim qeyd etdiklərim, dediklərim yazılıb. Yəni müəllim kimi qeydət keçməyin üstünlükləri nədir? Onlar qeyd edib və mən ə, yenə irəli gedərək qarşıma belə bir pəncərə çıxır və bu pəncərədə mən nəyi təsdiq edirəm? Yəni müəllim olmağımı təsdiq edirəm və valideynləri mənim mentorluğum vasitəsilə övladlarının Tinkercad-dan istifadəsinə razılıq verirlər. Yəni bunu ə, bu punktu seçmək lazımdır bu belə deyək də ə, razılığı vermək lazımdır və sonra ay əqrəb bölməsindən, raziyə bölməsindən yeni bir pəncərəyə daxil oluruq və ə, bu pəncərədə də bizə bir neçə seçim verir. Əgər biz hələ ki belə deyək də ə e, yeni e-mail ünvanı və yaxud da ki parol yazmaqla yox. Hazır Google hesabımızla və yaxud da Apple hesabımızla, Microsoft və yaxud da Facebook hesabımızla Tinkercad-a daxil olmaq istəyiriksə bu bəndləri seçirik. Məsələn, hal-hazırda mənim kompüterimdə Google hesabım aktivdir. Mən Google bölməsini basmaqla birbaşa heç e, istifadəçi adı, yəni e-mail ünvanı Parol qeyd etmədən birbaşa Tinkercada daxil ola biləcəm. Artıq mənim istifadəçi adım, Google hesabımın bağlı olduğu e-mail ünvanı və parol olacaq. Və ya xoddakı Facebook hesabımla daxil ola bilərəm. Yox, əgər mən yeni e-mail ünvanı ilə, yeni qeyd etdim parolla Tinkercada daxil olmaq istəyirəmsə, onda birinci bəndi seçirəm. Və yenə qarşıma belə bir pəncərə çıxır. Burada artıq biz ölkəni seçirik. Yəni Azərbaycan seçməliyik. Gördüyünüz kimi burada Azərbaycan seçirik və ə, ayı ə, günümüzü və ilimizi qeyd edirik və ə, burada diqqət yetirmək lazımdır. Çox zaman qeyd az keçəndə ümmiyyətlə ili ə, düzgün qeyd etməlik və yaxud da tez olsun deyə məsələn 2020, 2016 qeyd edib next-i basıb irəli gətiririk, amma onu da deyim ki, Tinkercad proqramında 18 yaşdan yux, ə, belə deyək də aşağı yaş qrupu kimi qeydət keçəndə valideyn icazəsi istəyir. Ona görə də qeydiyyat zamanı ə, bu hissələrə də diqqət yetirmək lazımdır. Yəni ilimizi falan ə, düzgün qeyd etməliyik. Məsələn, mən indi burada ə, 1998 qeyd etdim. Sonra next bölməsini basırıq və yenə irəli gedirik. Burada artıq biz e-mail ünvanımızı yazırıq və ə, bunu da qeyd etmək istəyirəm ki, Email ünvanımız ə, elə bir email ünvanı olmalıdır ki, o əvvəl həmin email ünvanı vasitəsilə Tinkercad hesabı açılmasın. Ola bilər ki, ə, həmin email ünvanı vasitəsilə əvvəl Tinkercad hesabı açılsın. Yəni siz o email ünvanını daxil etsəniz qəbul etməyəcək. Gördüyünüz kimi bura email ünvanınızı yazırsınız, sonra müəyyən bir parol yazmalısınız bura. Və parol üçün ə, burada deməli şərtlər var. Ə, parolda ə, belə deyək də ən azı bir söz, bir hərf olmalıdır, ən azı bir rəqəm olmalıdır. Minimum 8 simvoldan olmalıdır parol və eyni zamanda parolda üç fərqli simvol olmalıdır. Yəni bu qaydalara əməl edərək parol qoymaq lazımdır, yoxsa sizin parolunuz da qəbul edilməyəcək. İndi müəyyən bir parol yazırsınız. Bu istəyə Baxın gördünüz kimi mən ə, parolu yazdığım zaman orada olan şərtlərin hamısını ə, ə, əməl etdim. Yəni o qaydalara uyğun parol qeyd etdim və ə, burada olan bu punktu seçirik. Və seçdikdən sonra yenə credit account bölməsindən Artıq e, hesabımızı açmış oluruq. E, məsləhət görürəm ki, burada save edəsiz. Nəyə görə? Ola bilər ki, siz istifadəçi adınızı, parolunuzu unutdasınız, sonra Tinkercad hesabına daxil ola bilməyəcəksiniz. Ona görə də save etsək, həm şey hesabınız kompüterinizdə açıq olacaq və e, birbaşa, yəni parolunuz artıq e, istifadəçi adınızı heç bir məsələdən yaddan çıxsa belə birbaşa daxil ola biləcəksiniz. Ona görə savei basmağınız daha düzgündür və ə, bu bölməni də klikləyərək ə, down edərək irəli daxil oluruq. O ə, kliklədiyim bölmədə isə ə, nə qeyd edilmişdir, onu da deyim. Ə, xüsusi xəbərlər, təkliflər almaq üçün həmin bölməni klikləmək lazımdır. Əgər siz onu almaq istəmirsinizsə, Tinkercad-dan xəbərlər, xüsusi təkliflər almaq istəmirsinizsə, əvvəl mənim qeyd etdiyim ə, belə deyək də ə hissəni, yəni punktu seçmirsiniz. Və gördünüz kimi artıq Tinkercad hesabımıza daxil olduq və ə, burada gördünüz kimi bizim hesabımızın adı yazılıb. Burdan biz çıxa bilərik, My Class bölməsindən sinif yarada bilərik və New Design bölməsindən yeni dizayn yarada bilərik. Baxın, ə, bu My Class bölməsindən sinif yaratmağı sizə göstərim. Məsələn, Create New Class. Bu bölməni seçərək ə e, sinifə ad verirsiniz. Məsələn, yazıram 6C. Daha sonra sinifinizdə olan həmin şagidlərin e, yaş limitini yazırsınız ki 13-14 yaşı arasındakı şagirdlər olacaq mənim sinifimdə və burda nəyi seçirsiniz? Siz həmin şagirdləriniz, daha doğrusu sizin həmin şagirdləriniz hansı ıı, kateqoriya üzrə işləyəcəklər? Məsələn, dizayn işə görəcəklər, yoxsa robot texnikası ilə bağlı modellər hazırlayacaqlar və s. İndi bunun belə deyək də elə də önəmi yoxdur hansını seçilməyi. Yəni hər hansı birini seçirsiniz və Create Class bölməsində sinifinizi yaradırsınız. Və gördünüz kimi sinifiniz artıq bura gəlir. Artıq görünür ki, sizin sinifinizdə hələ ki şagird yoxdur və siz sinifinizə şagirdlər də əlavə edə bilərsiniz. Baxın, burada add student bölməsindən siz sinifinizə şagird əlavə edə bilərsiniz. Məsələn, mən şagirdin adını, hələ öz adım yazıram. Baxın, mənə belə bir istifadəçi adı verir. Mən bunu dəyişə bilərəm. Məsələn, belə qoyum və ya da ay gün 0 və ya həncə istəyirsiniz qoyursunuz. Bunları siz e, belə deyək də şagidlərinizə yönləndirəcəksiz. Çünki şagidləriniz bu burada olan niklərini və sinifin kodunu yazaraq sizin daxil etdiyiniz, belə deyək də yaratdığınız sinifə daxil ola biləcəklər. Və C bölməsini basaraq sinifə daxil olmuş olacaq ə gördüyünüz kimi ə, artıq bir şagirddir, sinifə əlavə etdik və burdan add student bölməsindən ə, əlavə olaraq digə şagirdləri də bu formada qeyd etdim ardıcıllıqla sinifə əlavə edə bilərik. Burda class code bölməsi var. Bu ə, bizim az, belə deyək də yaratdığımız sinifin kodudur. Biz bunu şagirdlərə verəcək, link vasitəsi ilə də göndərə bilərik və yaxud da ki kodu kopyaya edib də göndərə bilərik. Yəni bu kodu bilməsə şagirdlər həmin sinifə daxil ola bilməyəcəklər. Ona görə də bu kodu şagirdlərə yönləndirmək lazımdır. Və eyni zamanda şagirdlər bizim onlar üçün ə e, qeyd etdiyimiz istifadəçi adlarını da bilməzdilər. Həm istifadəçi adı, həm də kodları vasitəsilə onlar e, bizim yaratdığımız sinifə daxil ola bilərlər. Bunu da əvvəlki e, hissədə mən göstərdim. E, belə deyək də, orada müəllim kimi qeydiyyat var idi şəxsi hesab yaratmaq var idi. Eyni zamanda şagirdlərin siniflərinə daxil olmaqları var idi. O bölməni seçərək istifadəçi adlarını və sinifin kodunu yazaraq birbaşa bu sinifə daxil olacaqlar. Və o zaman şagirdlər burada aktiv görünəcək. Hansı şagird bu formada daxil olubsa, artıq burada aktiv görünəcək. Və mən şagirdin adının üzərinə basaraq onun hazırladığı dizayn modellərini görə biləcəyəm. Yəni e, sinif yaratmağın qaydası bu formadadır. Və eyni zamanda mən özüm new design bölməsindən özüm yeni dizayn hazırlaya bilərəm, yəni yeni modellər hazırlaya bilərəm və yaxud da ki, my design bölməsindən əvvəl hazırladığım modelləri görə bilərəm. Və eyni zamanda burada e, gördüyünüz kimi profil bölməsi var. Profil bölməsi nə üçündür? E, əgər mən e, Ha, belə deyək də qeyd az keçdiyim profildə özümün şəklini qoymaq istəyirəm və yoxsa ki e-mail ün istifadəçi adımı falan dəyişmək istəyirəmsə burada ə, profil bölməsinə daxil olmalıyəm, yəni müəyyən bir dəyişikliklər etmək üçün. Və ə, my class da dediyim kimi ə, sinif yaratmaq üçündür. Bir neçə sinifdə yaratmaq olar. Ə, bu da mümkündür. Yəni Mütləq deyir ki, baxın, 6C yaratmışam, amma create new class-dan yeni sinifdə yarada bilərəm. Yəni bir neçə sinifi bu formada yarada bilərəm və e, e, eyni zamanda hesabımızdan çıxmaq da mümkündür. Və new design bölməsini basdığımız zaman 3D design bəndini seçirik. Çünki biz Tinkercad-da 3D modellərin hazırlanmasını öyrənirik və Karşımızda yeni bir pəncərə çıxır. Artıq biz bu bölmədə 3D modellərimizi hazırlaya bilərik, həmin modellərimiz üzərində dəyişikliklər edə bilərik və bunu biz gələn dərsimizdə öyrənəcəyik.